Azərbaycan şəxsiyyətinə salam. 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəylik Günü və söhbət təqdimi bu gün həmrə olmaqdan getmir. İl ərzində baş verən hadisələr sübut edir ki, biz həmişə həmrəyik. Elə ona görə də Real Interviuda Diaspora İnformasiya Mərkəzi sədri Torul Allahverdili var və Torul müəllimlə bu istiqamətdə elə 50 ilin yekilləri ilə bağlı maraqlı söhbətiniz olacaq. Ondan hər vaxtınız qəşəng xoş vaxt gəlmisiniz. Nə mənd Diaspora İnformasiya Mərkəzi. Deməli, diaspora ilə bağlı istənilən informasiya sizin əlinizdə var. Bu nöqtəyə nəzərdən bu informatsiyalara arxlanıb ili necə qiymətləndirmə var. İlk öncə icazənizlə dünyanın bütün nöqtələrində yaşayan həmyərlərimizi, soydaşlarımızı 31 dekabr Dünya Azərbaycanlılarına Həmrəylik Günü və Zəfər Bayramımız münasibətilə təbrik edirəm. Bu il 2020-ci il e, hər bir vətəndaşımız, soydaşımız üçün olduğu üçün olduğu kimi diasporadakı soydaşlarımızda, xarici yaşa soydaşlarımızda əlaqətlər bir oldu, iyi oldu. Vətəncə əlamətlər soydaşlarımızın ən çox çalışdığı, özlərini göstətdiyi, vətənə dəstək olduqları bir il oldu. Çünki 2020-ci il həm dünyanın mübarizə apardığı COVID-19 pandemiyasında, həm də zəfərlə qalib gəldiyimiz 44-cü illik Vətən müharibəsində diasporamıza yol udanılmazdı. Onun üçün də hər zaman biz öz çıxışlarımızda, yazılarımızda da diaspor nümayəndələrimizi xarici yaşayış soydaşlarımıza arxa cəfənin qəhrəmanlarından biri kimi qələbəbərlə və elə də təqdim edirik. Doğrudan da Azərbaycan diasporu, Azərbaycanlı lobi təşkilat və diaspor təşkilatları bu 44 günlük savaşda bu 2020-ci ildə qəhrəmanlıq göstərdilər. İstər e, mənəvi cəhətdən dövlətimizin, millətimizin, ordumuzun yanında oldular, istər maddi cəhətdən Azərbaycanda yaradılan, istər koronavirus fonduna, istər Azərbaycan silahlı qüvvələrinə dəstək fonduna, istərsə də yeni yaradılan hər kəs tərəfindən də dəstəklənən və sevilən Yaşat fonduna Azərbaycan diasporasından böyük dəstəkləri oldu və bu dəstəklər də davam edir. Onun üçün düşünürəm ki, 2020-ci il Azərbaycan diasporasının ən yüksəliş ili oldu və özünü sübut edən il oldu ki, bizim diasporada doğrudan da əvvəllər bizim beynimizə yerdilən Azərbaycan diasporosu zəifdir, iş görmür mifini darmadağın etdi və Azərbaycan diasporası dünyaya və hər kəsə sübut etdi ki, Azərbaycan diasporası istəsə, lazım gələrsə işləyə bilər və bunu da sübut etdi lazım gəldi. Yeri gəlmişəm bu il, gəldim, lazım gəldi məcəssiaspranın işini xarici yaşan Azərbaycanlıların ümumiyyətlə həmrəyliyini görmək və mənim üçün ən maraqlı məqamlardan biri bu il eyni zamanda Tovuz hadisələri zamanı bizim xarici yaşan Azərbaycanlıların birlik nümayiş etdirməsi idi. Heç nəyə baxmayaraq, hətta düşməndərimizin ən sıx və ən belə güclü olduğu ərazilər, istər Birləşmiş Ştatların müəyyən şəhərlərində, istərsə Avropa Birsa şəhərlərində Həmin məqamda bizim Azərbaycanlılar göstərdi ki, sözə söz, yumruğa yumruqla cavab verə bilirlər. Və bu maraqlı məqamlardan biri idi. Bilirsiniz necədir? Bu toviz hadisələri göstərdi ki, Azərbaycan diasporası Prezidentin o dediyi şüarına sübut etdi şüarla, dəmir yumruq şüarla sadiq qaldı və xaricidə həm sözüylə, həm əməliylə, həm informasiya savaşında və lazım olduğu anda o dəmir yumruğu düşmənin hər dolmasından aslı olmayaraq istər cəhbədə, istərsə də cəfpədə istərsə də cəfpədən də kənarda etdiyi təxribatlara o dəmir yumruğu onların başına endirdi. Çox təəssüflə qeyd edirəm ki, biz çox bir e, həyassız düşmənimiz var. İstər cəfpədə olsun, istər xaricidə olsun, istər diasporada olsun. Erməni diasporasının nümayəndəsi ilə o cəfpədə savaşan terrorçu ermənin mahiyyəti eynidir. Düşüncəsi, düşüncə tərzi eynidir. Onun üstündə Azərbaycan diasporumun keçirdiyi aksiyalara qarşı olan təxribatları hər biriniz şahid olduq. Elə bir misal çəkirəm, Real Tevrin əməkdaşı Xatirə Xarma olan təzyiqlər. Xatirə Xarma olan hücumlar bunun bir bəzi üzrümün nümunəsidir ki, dünyanın heç bir savaşında media nümayəndəsinə belə açıq savaşlarda, müharibə meydanlarında media nümayəndəsinə, jurnalistə qarşı təzyiqlər ol bu da. Ancaq biz gördükcə elə real televizin bir əməkdaşının orada qanını tökdülər və biz bundan fəxr elədik ki, həmin o qanı tökən soydaşımız qısasını bizim əskərimiz cəfədə aldı, sığıncada aldı və bu yaxınlarda Xatirə xanım getdi, diasporanın nümayəndəsi olaraq, həm vizyoner olaraq getdi Şuşada öz atasının, anasının doğulduğu evi tapdı. Və bu onu demək əsas verici Azərbaycan diasporası doğrudan da düşmərə qarşı amansızlıq göstərdi. Necə amansızlıq göstərdi? Həm informasiya savaşında, həm xarici keçirdiyi aksiyalarda, həm keçirdiyi görüşlərdə. Çünki bizsiz necədir? Əvvəllər bizim diasporamızda pərəmpərəmçilik vardı. Son 2 ildə Azərbaycan diasporası və dövlət komitəsində olan dəyişikliklər. Diaspora komitəsinin dəstəyi ilə yaradılan onları koordinasiya şəkli yaradılan koordinasiya şuraları, Azərbaycan evləri və digər lobici təşkilatlarımızın bir çətir altında birləşdirilməsi biz tovu satsələdə bunun e, artıq meyvələrini dərdi. Bu ağaclar 2 il bundan qabaq əkildi. Bu birlik yaradıldı. İçi ilə biz diasporamızın necə bir olduğunu, bir yumruq altında birləşdiyini gördük və tovu satsələlərində keçirilsən aksiyalar, etiraz aksiyaları, istər Gəncədə baş verən proseslərə keçirilsən aksiyalar, istərsə də Qarabağ savaşı vaxtı keçirilən ordumuza dəstək, prezidentimizə dəstək aksiyaları bunu sübut etdi ki, Azərbaycan diasporası birbaşa da bir dəmir yumruq ətrafında birləşib və hər an lazım olarsa orada, istərsə də necə ki bir çox diasporlu vətəndaşımız var idi ki, hava sərhədinin bağlı olmasına rəğmən müxtəlif yollarla Azərbaycana gəldilər və bu 44 gündə əskərlərimizin yanında oldular, ən azından arxa cəfpədə onlara yeməyi daşıdılar. Və mən bir diaspor normaları təyin edə bilmirəm, çünki adların çəkib çəkməyə istəmirəm ki, inciliyi olmasın, fərq qoymaq. Diaspor normaları təyin edə bilmərəm, çünki 44 gündə əskərlərim üçün onsuz su daşıdılar, yemək daşıdılar. Bu nə deməyə əsas verir ki, Azərbaycan vətəndaşı olmasa da Cənab prezidentin bir çağırışı var. Dünyanın bütün nöqtələrində yaşayan azərbaycanlılar bir arxan olsun ki, onların arxasında güclü Azərbaycan dövləti var və buna güvənərək hər biri Azərbaycan dövlətinə dəstək oldular. Gələn il inşallah başlayır və bizim məsc zəfə xəttində Qarabağda zəfərimiz, bəlli məsələdir ki, düşməni belə lap özündən çıxarıb aydın məsələdir ki, dünyanın istənilən yerində düşmənlərimizin diasporası, lobbiləri və ümumiyyətlə orada olan ermənlərin hər biri bizə qarşı çox amansız olacaq hər bir istiqamətdə. Hələ müharibəmiz davam eləyir. Bu fərbi savaşıda təhlili informasiya savaşı hələ də davam eləyir və istənilən açıq yerlərdən təxribat da gözləmək olar, istənilən amansız hərəkət də gözləmək olar. 21-ci ildə diasporamızın planlaşdırdığı məqam var. Düşünürəm ki, 2021-ci il Azərbaycan diasporasının hücum taktikası olmalıdır. Hı -hı. Çünki ordumuz az öncə dediyimiz kimi torpaqlarımızı işğaldan azad etdi, verdi bizə. Hı -hı. Artıq biz dünyada bu torpaqları E, informasiya savaşıda qorumalıyıq əscərimizlə bərabər. Çünki nəcə, çünki ermənlər bilirsiniz, dayanmayacaqlar, ha. durmayacaqlar. Həyətsəcəsinə necə bu gün illər öncə dedilər, Şuşa bizimdir, Kəlbəcər bizimdir, Laçın bizimdir. Bunun artıq başlayacaqlar ki, Azərbaycan bunu işğal edib, e, Naqərba bu absurd fikirləri yenə başlayacaqlar dünyada səsləndirməyə və bilirsiniz ki, Avropada da Avropanın bəzi dairələrində də Azərbaycana qarşı içki standartlar var, Azərbaycanı sevməənqüvələr var. Bu təşriqlərdə bunların başa çevriləcəklər. Bu erməni diasporasının. Onun üçün Azərbaycan diasporu dayanmalı deyil, durmalı deyil. Əsas silahımız bizim informasiya silahı olmalıdır. Xarici soydaşlarımız Avropanın və digər dövlətlərin böyük informasiya cəmiyyətləri ilə, böyük media quruluşları ilə sıx əməkdaşlıq olunmalıdır. Əl əsas məqam qeyd etdiyim ki, hər zaman bizim ağırlı məqamımız ondan ibarət ki, informasiya savaşı, xarici media ilə sıx əlaqələrin qurulması. Çünki biz bu 44 günlük savaşda bu ləziyyəti çəkdik. Bəzən

İ-i farmasiya üçün Azərbaycan qarşı ikinci standartlar ləziyyət çəkdi. Çünki bilirsiniz, Ermənlər işlətdikləri ölkələrdə, həmin ölkələrin media qruplarında çalışırlar. Mm -hmm. Çox, hətta artıq -hə, birsalar Rusiya səviçəbilər ki, Rusiyanın əksər media qruplarında Ermənlər ləbindədir. Ermənlər mm -hmm. çalışırlar. Ancaq çox təəssüf ki, bizim həm yerlərimiz yoxdur. Mən də sizin vasitənizlə siz də məni dəstəkləyəcəksiniz ki, bizim o yeni gənclərimiz var ki, təhsil alan, universitetlərdə oxuyan tələbələrimizdə xahiş edirik ki, başqa işlərə meyl edəndə bir az da jurnalistliyə, medyaya həvəs salsınlar və həmin ölkələrin Media qurumlarında çalışsınlar ki, bizim lobbi bizə çevrilsinlər. Bizim lobbi cildimizə çevrilsinə. Çünki bu bizə artıq çox vacibdir. Çünki düşmənə təbii ki, ordumuzda, diasporamızda elə zərbə endirmişik ki, çətincə onlar bir neçə özlərinə gələ bilərlər. Orduları heç gəlməyəcək özlərinə. Diasporaları 5 e, ilə 3-lə yerə özlərinə gələcəklər. Çünki bunun başının altında olan şeylərdir. Erməni lobiləri bunu maliyyələşdirəcək. Ancaq Biz yerə də çalışmalıyıq. Düşmən susmur, düşmən yatmur. Və elə bir düşmənlə biz üzəyik ki, bu düşmən az öncə də qeyd etdim və yenə də təkrarlayıram ki, həyəssiz düşməndir. Aha. Bu həyəssiz düşmənə Aha. qarşı biz mərd, mərdanə şəkildə informasiya savaşında sərt olmalıyıq. Ancaq bizim 2021-ci ildəki strategiyamız informasiya savaşı üzərində qurulmalıdır. Tam razı. Tam razı və mən bir daha sizə minnətdaram gələn ildə işinizə böyük uğurlar. Allah can sağlığı versin ola. Çox sağ olun. Mən təşəkkür edirəm sizə. Sağ olun. Həqiqətən də 2021-ci il bir gündən sonra və məsələ 2021-ci ilin 1-ci günündən etibarən biz hər birimiz öz yerimizdə çox güclü mübarizəyə başlamalıyıq. Səbəb çox sadədir. Əldə etdiyimiz qələbələri əldən verməmək üçün. Salamat qalın. Əsas odur.